Məşğulluq haqqında qanuna edilən dəyişikliklərlə iş axtaran şəxslər özəl sektorda işlə təmin olunacaq və onlar dövlətdən ayda minimum əmək haqqı məbləğində, yəni 345 manat vəsait alacaqlar. Minimum əmək haqqı artdıqca bu məbləğ də yüksələcək. Yeni qanunla dövlət işsizlikdən sığorta fondunun vəsaiti hesabına özəl sektorda kvotadan əlavə 15 iş yerinin yaradılmasını dəstəkləyəcək. İlkin qiymətləndirmələrə görə təxminən 15 mindən artıq vətəndaşın kvotadan əlavə işlə təmin edilməsi mümkün olacaq. Bu zaman onların maaşları dövlət tərəfindən ödəniləcək. Qeyd edək ki, Prezident İlham Əliyev məşğulluq haqqında qanuna dəyişiklikləri təsdiq edib. Sənədə əsasən 3 ay ərzində Nazirlər Kabineti kvotadan əlavə iş yerlərinin yaradılması və məqsədli proqramların həyata keçirilməsi qaydalarını təsdiq edəcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi isə növbəti yarım il ərzində sosial müdafiəyə xüsusi ehtiyacı olan və işə düzəlməkdə çətinlik çəkən şəxslərin kateqoriyaları üzrə faiz dərəcələrinin və məqsədli proqramların həyata keçirilməsi çərçivəsində işə götürən tərəfindən yaradılan hər iş yerinə görə ayrılacaq vəsaitin məbləğini təsdiq edəcək. Hər iki qurum hazırlanan sənədlərlə bağlı prezidentə məlumat verəcək.